Rusiyalı əskərlər texnika ilə birlikdə təslim olmağa başlayıb Ukrayna din başçısı. Ukraynaya dəstək üçün videonu bəyənib Kırım Ukraynadır yazar. Ukrayna Daxili İşlər Nazirliyi Rusiya bölmələrinin texnika ilə birlikdə təslim olması hallarını qeydə alıb. Alfaz Unnana istinadla xəbər verir ki, bu barədə Daxili İşlər Naziri Denis Monastirskinin telemarafon zamanı bildirib. Nazir vurğulayıb ki, Ukrayna belə hallarda təslim olanların təhlükəsizliyinə zəmanət verir. Artıq müşahidə edirik ki, Rus bölmələri könüllü olaraq ordumuza gedib təslim olmaq istədiklərini, texnika xüsusən də tanklarla birlikdə aktiv döyüşlərdə iştirak etmədiklərini bəyan edirlər. Komandirlər onları həqiqətən də top əti kimi irəli buraxırlar. Unyanın daha əvvəl xəbər verdiyi kimi, martın 19-unu olan məlumata görə Ukraynada rəsmi olaraq 562 Rusiyalı hərbi əsir var. Bundan əvvəl məlum olmuşdu ki, Milli İnformasiya Bürosu Ukraynadakı hərbi əsirlərlə bağlı məsələlərlə məşğul olacaq. Artıq Xarici İşlər Nazirliyinin xətti ilə Beynəlxalq Qızıl Xaç Komitəsinə belə bir büronun yaradılması barədə məlumat verilib.